Hər kəsə salam. İndi isə səhifə 10-da olan tapşırıqların izahlarına baxaq. Birinci tapşırığı ekranı yaxınlaşdıracağım ki, ədədin üzərində bir-bir baxaq. Deməli, uşaqlar, sinifləri tapmaq üçün 3-3 ayırmalıyıq. Əlbəttə ki, sağdan sola doğru, yəni axırdan başlayaraq. Təklik, minlik və milyonluq sinifi. 2 milyon 873 min 892. Biraz səliqəsiz oldu. Qələmim yaxşı yazmır. Ona görə biraz da kiçiltməyə olmur. Çünki onsuz da kiçikdir. Şəkli kiçildək. İndi yenə 3-3 ayıraq. Yenə təklik, minlik, milyonluq. 30 milyon 85 min 325. Davam edirik. Yenə sondan başlayaraq 3-3 ayırırıq. 800, yəni bu təklikdir. Bu minlikdir. Bu milyon. 831 milyon 492 min. Neçədir təhliyimiz? 57. Bu da bu ədədin oxunuşu. İndi keçdik digərinə. Sondan yenə 3-3 ayırırıq. Təklik, minlik, milyon və milyard. 4 milyard 372 milyon 906 min 976. Bunları arda-arda yazarsınız siz. Sonra sonuncu ədəddir. Bəli, sonuncudur. Buradan da 3-3 ayırsaq olacaq təklik, minlik, milyonluq. Bu milyard sinifidir. Bu da trilyon. Baxırıq. 8 trilyon 55 milyard 873 milyon 182 min 511. Bu da buradayların həlli. İndi isə keçirik növbətiyə, ikinciyə. Sözlərlə verilmiş ədədləri rəqəmlərlə yazın. Gəlin baxaq. Sözlərlə verilmiş ədədləri rəqəmlərlə yazaq. Onda A-da nə deyir? 846 milyard. Gəlin sizin üçün belə rahat edim. Bax, 3-3 ayırdıq. Buranı adlandıraq təklik. Buranı adlandırırıq təklik. Üçüncüdür minlik, milyon və milyard. Eləmi? Milyon və bu da olsun milyard. Deməli, 3-3 ayırdıq bunları. İndi yazaq. 846 milyard. 846. Buradadır. 407 milyon. 407. 208 85 min. Davamı var? Yoxdur. 285 min. Davamı yoxdursa 3 dənə 0 yazırıq ardında. Deməli, ədədimizi gördünüzmü? 846. Baxın, A-da olacaq 846 milyard 407 min 285 407 milyon 285 min. B-ni indi baxırıq. 103 trilyon. Deməli, trilyon uşaqlar. Bunun üzərində göstərəcəm. Bir də yazmıram. Trilyon 3 dənə də ədəd bundan sonra. 703 trilyon. Eləmi? 62 milyard 406 62 milyard bir dənə 0 qarşısına ki, bunu 62 deyə oxuya bilək. Bura bir dənə 0 62 milyard oxuduq. 406 min. Milyonda var mı? Milyonu demədi. Milyonun yerinə 3 dənə 0. 406 min dedi. 1072. Deməli, ədədimiz necə olacaq? 703 milyard 62 milyon 406 min 72.
2. Yəqin ki, bu da aydın oldu. Keçək üçüncüyə. Üçüncüdə deyir, qırmızı rənglə verilmiş rəqəmlərin mərtəbə qiymətini müəyyən edin. Gəlin baxaq. Mərtəbə qiymətini. Burada baxırıq uşaqlar. Deməli, təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik. 5 100 minlikdədir. 100 minlik. Sonra təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik, milyon, 10 milyon. Burada 5 nədədir? İkinci 5 milyonda. Yəni 5 milyon deyə. İndi burada baxırıq. Təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik, milyon, 10 milyon. Burada 5 nədir? 10 milyon. Davam edirik. Yenə təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik, milyon, 10 milyon, 100 milyon, milyard, 10 milyard, 100 milyard, trilyon. 4 trilyon. Davam edirik. Sonra davam edirik. Baxaq. Təhlik, onluq, yüzlük. Deməli 700. Yüzlükdədir. Təhlik, onluq, yüzlük, minlik, 10 minlik. Burada 7 nədir? 10 minlik. Davam edirik. Təklik 7 təklikdə. Onluq, yüzlük, minlik. Bu 7 minlikdə. Sonra 10 minlik, 100 minlik. Bu da 100 minlikdə. İndi davam edirik. Deməli, ekranı təmiz saxlayaq ki, davam edək. Burada təklik, onluq, yüzlük, minlik, 10 minlik. 10 minlik. Sonra 100 min, milyon, 10 milyon, 100 milyon, milyard, 10 milyard. Bu da neçədədir? 10 milyard. Yəni 70 milyarddır. Bir də baxırıq. Təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik, milyard, 10 milyard, 100 milyard. Yox, özür istəyirəm. Buradan da qalmışdı. Bir dəqiqə qarışdırdıq. Deməli belə. Təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik, milyon, 10 milyon, 100 milyon, milyard, 10 milyard. Bəli, doğrudur. 7 10 milyarddadır.